Beynəlxalq təşkilatlara Qarabağda baş verənlərlə bağlı çoxsaylı məktub göndərməyimizə baxmayaraq, burada sərgilənən qeyri-obyektiv mövqedən təəccübləndim. RTV xəbər verir ki, bunu Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətimizin rəhbəri, Milli Məclisin üzvü Səməd Seydov qurumun iclasında bildirib. O deyib ki, sözgedən məsələ ilə bağlı hesabat hazırlayan Thomas Deval regiondakı reallıqlardan yaxşı xəbərdar olduğu halda sənəddə ziddiyyətli məqamlar yer alıb. Bundan əlavə Deval sonuncu antiterror əməliyyatının səbəblərindən bəhs etməyib. Səməd Seydov qeyd edib ki, ölkəmizin güya Qarabağ erməniləri ilə danışıqlardan imtina etməsi barədə deyilənlər əsassızdır. Milli Məclisin üzvü məruzədə ölkəmizdəki milli azlıqların vəziyyəti barədə yer alan məqamların da qəbul edilməz olduğunu bəyan edib. Parlamentarinin sözlərinə görə sonuncu antiterror Terror əməliyyatından əvvəl Qarabağdakı erməni sakinlərin nümayəndələri müzakirələrə dəvət olunsa da iştirak etməyiblər. Thomas Deval Azərbaycanın Qarabağın erməni əsilli sakinləri üçün attığı addımlar barədə də danışmadı. Biz həmçinin Azərbaycana qayıtmaq istəyən ermənilərin qeydiyyatı məqsədi ilə portal yaratmışıq. Ölkəmiz regionda sülhə nail olmaq üçün əlindən gəlini etsə də, təəssüf ki, ötən gün Nikol Paşinyan regiondakı vəziyyətin müzakirəsi üçün Azərbaycan prezidenti ilə danışıqlardan imtina etdi. Buna görə də mən Thomas Devaldan obyektiv olmağı xahiş edirəm. Buna ən bariz nümunə Azərbaycanda vəhdət şəraitində yaşamaqda olan Yahudi, Talış və Ləzgi xalqlarının nümayəndələridir. Bu nümunələr hazırki müzakirələrin ruhuna adekvat deyil.